İşlədiyi evlərdən kombi aparatlarını uğurlayıblar. Dəyər dəyməzinə satıb, əldə etdikləri pulu isə narkotika veriblər. Abşeronda polisin saxladığı dostlar bu iddialarla təqsirləndirilirlər. İzləyək. Abşeron rayonu polis idarəsinə yaşayış evlərindən kombi aparatlarının oğurlanması barədə şikayətlər daxil olub. Polis əməkdaşları əməliyyat axtarış tədbirlərinə başlayıblar. Nəticədə oğurluqları törətməkdə şübhəli bilinən Balakən rayonundan olan 38 yaşlı Hacı Mutayev və Lənkərandan adan olmuş 34 yaşlı Rauf Quliyev yaxalanaraq istintaqa təhvil veriliblər. Onlar törətdikləri cinayət əməlini etiraf eləyiblər. Məsazır ərazisindən iki yerdən kombi uğramışıq. Ehtiyac var idi pula deyə. Polis əməkdaşları dostların narkotik vasitələrin qanunsuz dövriyyəsi ilə məşğul olduqlarını da müəyyən eləyib. Satdıq, pul da yarısını xərclədik, yarısını da narkotik istifadə elədik. Faktlarla bağlı cinayət işi açılıb, saxlanılan şəxslərin digər cinayətlərdə iştirak edib etmədiyi araşdırılır.